buraxılışımıza Müdafiə Nazirliyinin məlumatı ilə başlayırıq. Nazirliyin məlumatında bildirilir ki, azad edilmiş ərazilərdə dislokasiya olan bölmələrin təminatı yüksək səviyyədədir. Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin tapşırığına əsasən bu bölmələrin xidməti döyüş fəaliyyətinin təşkili, hər tərəfli təminatı və sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı tapşırıqlar planlı şəkildə icra olunur. Çətin relyefli və sərt iqlim şəraitli ərazilərdə gecə və gündüz fasiləsiz xidmət aparan şəxsi heyətin döyüş qabiliyyətinin daha da artırılması, döyüşə hazır olma vəziyyətinin yüksək səviyyədə saxlanılması üçün müasir tipli hərbi infrastruktur obyektləri inşa edilir, eləcə də digər zəruri tədbirlər həyata keçirilir. Bu tədbirlər çərçivəsində azad olunmuş ərazilərdə döyüş texnikalarının və hərbi nəqliyyat vasitələrinin texniki göstəricilərinin yüksək səviyyədə saxlanılması, həmçinin mövsümü tələblərə uyğun daim istismara hazır vəziyyətdə olması təmin edilir.